Salamlayıram hər birinizi, axşamınız xeyir olsun. Biz də sizin kimi üzgünük. Həqiqətən çox istəyirdik qalib gəlməyə, amma gördüyünüz kimi o qədər də asan olmadı bizim üçün. Bir həddindən artıq müdafiədə çox diqqətli oyunuzdur. Amma buna baxmayaraq, xeyli saydıq o episodlarımız oldu sadəcə. Qafımıza gedən bir dərbə qol oldu rəqibim, amma bilmən futbolçular belə onlardır meydançada daha çox düşünməlidirlər və həqiqətən ağır olurdu, çətin olurdu. Belə onlarda həddindən artıq çalışmalıdır ki, hücumlarımızı, düşündüyü hücumlarımızı düzgün qurmağa və bu oyunun geçişatında görünürdü ki, düşündüyümüz, bilirdik ki, belə müdafiə olunur. Bəzi düşündüyümüz hücumlarımız məncə alındı. Sadəcə belə deyək, yəni, qol episodlarından biz istifadə edə bilmədik. Rəqib bir zərbədən dediyim kimi istifadə etdi. Amma belə ümumən futbolçuların üzərinə çox bir qədiləsi deyil hal-hazırda. Dediyimiz kimi, dünən də söyləmişdim ki, çox sıx qrafikdə oynayırıq. Bu oyunu nə qədər çətin olsa yerdən çıxarmaq, amma başqa yolumuz yoxdur və qarşıdakı onlara kökləməliyik və qarşıdakı onlara hazırlaşmalıyıq. Buyurun, suallarınızı təqdim edə bilərsiniz. Sənan Şəhzələtə və qanalı. Yuvan bəy, sanki, belə deyik, komanda real vəziyyət yaradır, amma həlledici zərbəni qurmaq alınmır. Bu ikinci oyunda artıq. Bəlkə, bilmirəm, adlar o mediada yazdı, qara solağa düşüb komanda bəsli. Belə deyik, futbolçular inan var, amma son nöqtəni qoymaq belə çətinləşir. Bu gün də ikisi də kifayətlə bir imkan oldu, amma yəni, ola bilərmi sırf, belə deyik, gərgin qrafiqə yoğunluqdur və İlk haber kadar böyle değil, böyle olabilir. Böyle farklı fikirler söylemek olar. Kavacılık, Karadolu'ya düşmüşük veya düşmemişik ama yani, futbolcularda isterseniz gerginlik var. Dediğim gibi yani yorgunçuluk var. Hakikaten 3 günden 4 günden beri böyle grafikte oynamak hiç de asan değil. Ama her bir halde bəlkə ustalıq səviyyəsi demək olar bəzi oyunçularımızda çatmır, hansı ki son nöqtəni qoymalı, amma yəni, biz dünən Atletico oyununa baxırdım, Atletico Madrid'in hansı ki 4-0 mağlub olduğu oyunda yəni, hesab yəqin oyuna görə deyil idi, yəni, yəqin baxmışsınız, mənə də qol episodları oldu, yəni istifadə edə bilmədilər. Belə ona qaraz olaq deməz idim, hansı ki o komanda keçən Avro Liqanı olub, bu ilə Şəmpiyonlar Liqası qrupunda oynayır. Və bu, mən həmişə belə hallarda görünən odur ki, yəni həmişə futbolçularını bildirmişəm ki, daha da istəkli olmalıyıq qarşıdakı işimizdə, məşqlərimizdə, oyunlarımızda və daha da hər bir oyuncu özlərindən çox çalışmalıdır. Futbol elə bir oyundur ki, yəni, özünüz hər il şahid olursunuz ki, hətta belə klublar belə görsən, oyununu yaxşı oynaya bilir, amma nəticəsi olmur və yaxud dediyimiz kimi yəni, qaraz olağa düşür deyə də bilmərik. Sanki böyük klublardır, onlar öz işlərini elə qururlar ki, yəni, bu şeylərə onlar hazırdırlar. Yəni, biz də bugün hazır olmalıyıq, düşünürəm ki, futbolçularımız dediyim kimi daha çox çalışmalıdır və daha dəstəkli olmalıdır. Buyurun. Doğru bir sesini bir ağırlıqdır. Buna mən bıraxılan qolda qapçının səhvi daha çox idi, yoxsa müdafiənin? Bu belə görünən o ilki qapçının, çünki zaten bəlkə 30 metr olardı məsafə. Həndə topları qapçı tutmalıdır. Müdafiədə, yəni, belə deyək, bugün düzdür ikinci hissədə 2-3 dəfə haradasa əks cümlə bizi bunlar, yəni sonluq olmadı. Əlbəttə futbolçularımız onu qarşısına aldılar, hansı ki hazırlaşmışdıq biz buna. Amma zaten bu oyunlarda nə qədərsən diqqətli olsan da
zaten belki 1, 2, 3 yani episod tapır ki hansı ki kolapsör yaradır. Bundan da bunda da müdafiəçilərdən də daha çox qapçı diqqətli olmalıdır. Görünür oldu ki, daha çox qapçının səhvi idi, amma yəni, belə səhvlər biz bu səhvi görməmişik. Başqa sualım var? Görürsən. Kəmran Hakimov, İctimai Televiziya. Qarabağ son illərin ən zəif Avropa bölgəsində keçirir. Yəni, son üç oyunda üç məğlubiyyət və hələ də qol hesablanışa bilməyib. Sanki komandanın onurda sütunda zəifləyib, Qarabağ Maksim kifayət qədər zəif təsir bağışlılar qrup oyunlarında. Yay transferləri qrup oyunlarında elə nəzərə çarpmaq xüsusilə Emi Qarabə Belaj. Yəni, və top fikirləri də çox olur. Yəni, elə bu fikirlə razısınız ki, komanda ötən Avrokubuk mövsümləri müqayisədə bir qədər oyun planında geriləyib. Belə deyək, yəni, mən nə qədər onları müdafiə eləsəm də, dediyim kimi, nəticəyə görə daha çox xoş sözlər deyə bilmərik. Amma, dediyim kimi, futbolçular əlaqsı milli falan futbolçuları həddindən artıq çox yorulurlar. Fərqli, belə deyək, yəni, üç fərqli turnirdə iştirak edirlər. İstər istəməz oyundan oyuna, yəni, bu turnirdən digər turnirə keçmək o qədər asan deyil, amma yəni, qara da olsa, maksimum da olsa, yəni, özlərinin heç də pis ilini keçirmirlər. Mən, yəni, onların bugünə kimi, yəni, bu il oyun saylarına baxsaq, yəni, kifayət qədər, yəni, bəlkə də ən çox oyun sayı olan oyunçulardır. Yəni, bu heç də asan deyil. Deməli, bu onların, belə deyək, həm fiziki, həm psixoloji formasının yaxşı olmasını göstərir və oyunlarda, yəni, zaten belə oyunlarda hansı ki müdafiədən daha çox oynayan rəqibə qarşı oyunda ən çox, belə deyək, yəni, onların müdafiədə oynayan və ortaq oynayan oyunçuların səhvləri daha çox gözə çarpır. Onunla belə, yəni, mən bugün onlardan narazı ola bilmərəm və dediyim kimi, hər komandada görsən belə bir zaman olur, hansı ki, sanki komanda daha çox çalışır və desən ki, mən bugün bizim, yəni, mən də olsam, futbolçular da olsa az işləyirik, yəni az məşq edirik, yəni qətiyyən yox, əksinə, dediyim kimi, illərlə futbol dəyişir və əksinə, yəni məşqimiz olmadığı halda belə görsən, teoriyalarımız olur, toplantılarımız olur, hansı ki, rəqibin oyunlarına baxırıq və öz oyunumuzu yaxşılaşdırmaq üçün kifayət qədər, yəni, vaxt ayırırıq. Düşünürəm ki, yəni, bu cür biz davam eləsək, bugün məlum ola bilərik, bugün olsun ola bilərik, sadəcə ümumiyyətcə, yəni, bu futbol, idman elə bir peşəkdir ki, biz burada həvəsdən düşməli deyilik, yəni, sınmalı deyilik, hansı ki, əksinə. Yəni, zaten görmüşük ki, bizdən çox-çox böyük klublar, çox-çox böyük futbolçular belə ölsən uğursuz bir zolağa düşüblər, hansı ki, onlar öz xarakterlərinə görə, öz istəklərinə görə çıxıblar. Mən bugün yenə futbolçularının yanındayam, yəni onlarla düşünürəm ki, biz bu uğura həmişə biz futbolçularla bir yerdə, yəni bir olmuşuq və gəlib çıxmışıq. Və belə inşallah inanıram, güvənirəm onlara, digər transferlərdə bildiyimiz kimi, yəni, bəzi oyunlarda yaxşı alınır və bəzi oyunlarda alınmır. Yəni, həmişə biz yəni, belə oyunlarda fikirlər rəqibimiz nəzərə almalıyıq. Yəni, rəqibin oyun üslubunu həmişə nəzərə almalıyıq. Ona görə biraz, nə deyək, yəni, yaratmaq istər-istəmək çətindir nəinki, yəni, dağıtıcı oynamaq və yaxud müdafiə olunmaq. Ona görə, mən belə futbolçularımın yanındayım və inanıram, düşünürəm ki, qarşıda biz mütləq, yəni, çalışmaq daha yaxşı komanda görmək, daha yaxşı kollektiv görmək. Qabrımı sevib oxan saati. O zaman, halda o sonu dekabrda da Qarabağın damsını görə bilərik. Yəni, bunu da kimi görmüşsünüz də, yəni, bundan sonra? Yəni, məlum səbəblər oldu, yəni, Muhammed Bəndəki, yəni, o məsələlərə görə, yəni, qatılıq tərəfindən kənara atılması ehtimalı var mı? Ümumiyyətcə, belə deyək, yəni, qapıcı mövqeyi ən, belə deyək, ağır mövqeydir.
meydanda 10 futbolçu varsa, yəni daimə dəyişə bilirsən onun qapçını. Həmişə bir o qədər yəni, dəyişə bilirsən bir nəfər də onu dəyişmək, yəni əlavə içki deməkdir oyunun gedişatında və yaxud digər oyunlarda. Ona görə yəni, gördüyünüz kimi biz bugünə kimi hər bir qapçıya şans vermişik həm Avroliqada, həm çempionatda. Yəni, indidən sonra da yəni, həm sabah Şahuddin görə bilərsiniz qapıda, həm Anis görə bilərsiniz və Balgeri görə bilərik. Belə hallar olacaq. Sadəcə bugün yəni, Balgeri qərar vermişdik. Qurban müəllim, sizə iki sualım var. Birinci sualım odur ki, yəni qoldan sonra Emigaran yerinə Mahir Mədətov daxil oldu. Ümumiyyətlə, Mahir Mədətov digər müdafiəçinin birini çıxardıb iki hücumçu ilə oynamaq olmazdı mı? Belə bir sual. Bir də ki, əvəz etmələr, bugünkü əvəz etmələr sizin etimadınızı doğruda bildi mi? Yox, bizdə belədir ki, əgər yəqin ki, fikir verdiniz, bizim daha çox hücumlarımız elə Donaldın maksimum üzərində qurulmuşdu. Yəni, onlar müdafiəçi kimi demək olar ki, bugün iştirak eləmirdilər. Sadəcə bizdə arxada təkcə Rəşadla Kuba qalırdı. Onların qarşısında da belə deyək ki, qara qalırdı. Amma qalan hamısı demək olar ki, hücum xəttində idilər. Belə ehtiyac da yox idi, çünki yəni, həqiqətən biz rəqibin oyun üslubuna görə yəni belə bir oyuna üstünlük vermişdik. Amma dəyişikliklər, yəni, belə deyək, əvvəl də qeyd elədiyim kimi, yəni, nəticə dəyişməyibsə, deməli, özlərini doğrultmurlar, amma baxsan, həqiqətən pistə çıxmadılar və dediyim kimi, yəni, ümumi qol epizodlarına baxsaq, biz yəni, nə cür qollarımız girmədi bizim, yəni, bu həqiqətən biraz yaxşı mənalı təsir edir hər birimizə sanki 3 metrdən, 5 metrdən belə deyək, yəni qollarımız girmədi. Amma ümumən, yəni dediyim kimi, yəni, hər bir futbolçu güvənirəm və hər biri də çıxıb belə deyək, Mahir də olsa, Delaj da olsa, digər də olsa, Filip də olsa özlərini yaxşı tərəfdən göstərməyə çalışdılar və razı qaldım. Başqa salam var. Təşəkkür edirəm, diqqətinizə görə. Sağ olun.